2023-cü ildə Azərbaycan Dövlət İqtisad Universitetinin elektron kommers ixtisasının sabah qruplarına daxil oldum. Təhsilim ödənişli əsaslarla olduğu üçün tələbə kredit fonduna müraciət etmək qərarına gəldim. Həqiqətən də buradakı şərtlər tələbələr üçün çox uyğundur. Qısa müddətdə, yəni qeydiyyatı bitirdim və fond universitetin hesabına ödəniş həyata keçirdim. Sadəcə tələbə kredit üçün müraciət eləmişdim, amma baxdım ki, burada əməkdaşlar tələbənin universiteti bitirdikdən sonra onların iş tapa bilmələri üçün şəxsi inkişaflarına dəstək göstərirlər, kariyera inkişaflarına dəstək göstərirlər. Tələbə universiteti bitirdikdən 2 il sonra artıq ödənişi ödəməyə başlayır 10 il müddətinə. Hətta əlaçı tələbələrə faizdən azad olunurlar. Birinci sosial təhsil tələbə krediti, ikinci isə standart təhsil tələbə kreditidir. Sosial statuslara malik olan şəxslər, bir sıra kriteriyalara cavab verən şəxslər sosial kreditlərdən yararlana bilərlər. Sosial statuslara uyğun gəlməyən bütün digər kateqoriyada olan tələbələrimiz isə standart təhsilə müraciət edə bilərlər. Bunun üçün isə əsas şərt, əgər biz birinci kursdan danışırıqsa, qəbul imtahanlarında, yəni Dövlət İmtahan Mərkəzinin keçirdiyi qəbul imtahanlarında minimum 250 balı toplamalıdırlar. Bu, bakalavr üçündür. Magistrlar üçün bu 50 baldır. Orta ixtisas təhsili pilləsi üçün isə 110 baldır. Yəni minimal balları toplayan istənilən tələbə təhsil tələbə kreditinin standart növündən yararlana bilir. Mən ödənişli əsaslarla təhsil aldığım üçün tələbə krediti fonduna 2022-ci ildə müraciət etmişəm. Sosial tələbə krediti üzrə ilk müraciətim olmuşdur və qısa müddət ərzində operativ şəkildə mənə geri dönüş təsdiq cavabı gəldi və mən bundan əlavə olaraq 3 semestr, 3 dəfə olaraq təhsil tələbə krediti fondunun kreditindən yararlanmışam. Təhsil aldığım təhsil müəssisəsində tələbə yoldaşlarım da mənim kimi tələbə kreditinə müraciət etmək istədilər, onlara mən yardımcı oldum. Təhsil tələbə krediti fondunun müvafiq layihəsi ilə mən artıq işlə təmin olunmuşam. Qaydalara uyğun olaraq kredit 2 il təhsil bitdikdən 2 il sonra ödənilməlidir, lakin mənim aktiv əmək müqaviləm olduğu üçün artıq mən 6 aydır ki, kreditin ödənişini davam edirəm və 10 il müddətində kiçik bir məbləğlərdə həmin krediti ödəməyə davam edəcəyəm. Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş qaydalara əsasən Azərbaycan Respublikası ərazisində fəaliyyət göstərən ali təhsil pillələrinin magistratura və bakalavr pillələrində, tibbdə isə rezidentura pilləsində təhsil alan tələbələr, orta ixtisas təhsil alan tələbələr və peşə təhsilinin texniki peşə və yüksək peşə təhsilində təhsil alan Azərbaycan Respublikası vətəndaşları fonddan yararlana bilərlər. Dolayısıyla Azərbaycan Respublikası ərazisində fəaliyyət göstərən bütün universitetlərin tələbələri əyani və ödənişli əsaslarla təhsil alan tələbələri təhsil tələbə krediti fondundan yararlana bilərlər. Həm dövlət, həm də özəl təhsil müəssisələri bura aiddir.